Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Bugün şehidim köçtü evimizden, itti gözümüzden, ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır, sen uyur şehidim, sen uyur mezarda. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Her an intizarda, vatanın oğlusan, vatanın bugün darda. Ananın feryadı duyulur oğlum arda. Sen uyur şehidim, sen uyur mezarda. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Bugün şehidim köçtü evimizden, itti gözümüzden, ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır, sen uyur şehidim, sen uyur mezarda. Mekanın bugün ben Erhan Balam'ın 3. öldüğümü için o da ağırdı danışmak. Hem de ağırdı açılıştı balam.
Vallahi ne bileyim, İlhan'la günlerle danışıram. Balam da az yaşlı olsa. Çok, çok izler boydu, sözler boydu getdi. Balam bildiğiniz kimi həmin müəllim idi. İndi balamın iki adı var. Şəhid müəllim. Biz anaların, ümumi anaların mən adından deyəcəm. Mən tək İlhan balamın adından, yox, bütün şəhid anaların adından deyirəm ki, bu şəhid balalarımız heç vaxt unudulmasın. Həmişə qəlblərdə yaşasınlar. İl dönümüdür deyə, ad günüdür deyə elə olmasın insanlar. Hər zaman, hər vaxt unutmasınlar bizim bu balalarımızı. Unutmasınlar, bir də unutdurmasınlar. Mən bütün Azərbaycan xalqından istəyirəm bu şeyi. Bir mən yox, bütün analar. Biz analar nə çəkdiyimizi, yəni biz şəhid analar bilirik, biz bir-birimizin dərdi. Ona görə də mən bütün analar adından mənim dediyim, istədiyim şey budur ki, bizim bu balalarımız unudulmasın. Tədbir iştirakçıları, hörmətli qonaqlar, hörmətli şəhid valideynləri, şəhid ataları, şəhid anaları, hər birinizi salamlayırıq, xoş gəlmişsiniz deyirik. Tədbirimizi açıq elan edirik. Xahiş edirəm, hər birimiz şəhidlərimizin bir dəqiqəlik sükutla yad edib tədbirimizə başlayalım. Əziz tədbir iştirakçıları, bizim 44 günlük zəfər müharibəmizdən və bu zəfər müharibəsində müəllim kimi şəhid olmuş Elxan Harizoğlu Rızayevin anım günündən 3 il ötür. Bugün həm də Elxanın biz Qəzli şəhidlərinin
əbədi şəhidlər üçün müəyyənləşdirilmiş abidəsinin açılışı günündə iştirak edirik. Gəlin abidəmizin açılışını yerinə. Qarabağ Veteranlar Şurasının sədri Faiq müəllim dinləyir. Çox sağ ol, məndən. Əziz tədbir iştirakçıları, mən də öz növbəmdə hər birinizi salamlayıram. Təbii ki, başda şəhid valideynlərini salamlayıram. Bu günləri məlumat verdi müəllimimiz ki, bizim buraya yığışmağda məqsədimiz nədir? Bizim Vətən müharibəsi şəhidimiz İlxan müəllimin 3-cü il dönümüdür və bu münasibətlə yığışmışıq. Allah sizləri var eləsin, gələn ayaqlarınız var olsun və bu tarixə, bu günə də eyni zamanda bu möhtəşəm, gözəl abidənin açılışına yığışmışıq. Kəndin şəhidlərinin, biz görürsünüz ki, həm 1-ci Qarabağ, həm Vətən müharibəsi şəhidlərimizin burada löhələri. Biz bunu alqışlayırıq və bu abidənin ərsəyə gəlməsində hər kiminsə, hər kimin zərrə qədər əməyi var, zəhməti var, hər tərəfli ona biz təşəkkürümüzü bildiririk. Allah canını sağ eləsin. Çünki belə tədbirlər, belə abidələr öz-özlüyündə vətənpərvərliyidir. Bütün cəmiyyətə nümunədir. Yaddaşı, insanın yaddaşını təzələyən bir amildir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah sizləri var eləsin. Allah elimizi, obamızı qorusun. Allah bizi bir-birimizə mehriban eləsin. Mən bunun tərəfdarıyam. Allah sizləri var eləsin, şəhid valideynləri. Başınızı dik tutun, heç vaxt aşağı eləməyin. Yeni Azərbaycan Partiyasının Sabirabad şöbəsinin əməkdaşı Tural müəllimi dinləyək. Əziz şəhid anaları, əziz şəhid ataları, əziz cəmiyyətimiz, ilk növbədə hər birinizi salamlayıram. Bugün bildiyiniz kimi İlxan qardaşımızın 3-cü il dönümüdür. Həmçinin də bu abidən açılış mərasimidir. Bu abidədə əziyyəti keçən hər bir kəsə təşəkkürümü bildirirəm. Yəni Azərbaycan Partiyası rəhbərliyi adından, öz adımdan şəxsən. Özünüz bilirsiniz ki, İlxan qardaşımız 1994-cü ildə Qəzli kəndində doğulmuşdu. O, 27 sentyabr Vətən müharibəsinin iştirakçısı olmuş, Cəbrayılda və Qubadlıda gedən döyüşlərdə aktiv iştirak eləmişdi, şücaət göstərmişdi, qəhrəmanlıq göstərmişdi və noyabr ayının 1-də 2020-ci ildə Qubadlının azad olması uğrunda gedən döyüşlər zamanı şəhidliyi zirvəsinə ucalmışdı. Ölümündən sonra 15 dekabr 2020-ci ildə Vətən uğrunda ordeni ilə, medalı ilə özür istəyirəm, Vətən uğrunda medalı ilə 24 dekabr 2020-ci ildə isə Cəbrayılın azad olunması uğrunda medalı ilə 29 dekabrda isə Füzulinin azad olunması uğrunda medalı ilə təltif olunmuşdur. Allah İlxan qardaşımıza və digər bütün şəhidlərimizə rəhmət eləsin. Allah məkanları cənnət eləsin inşallah, onsuz da cənnətdir. Özünüz bilirsiniz ki, Ermənistan Azərbaycan torpaqlarını 30 ilə yaxın işğal altında saxlamışdır. Heç bir məhəllə, qətnamiyə məhəl qoymamışdır. Mina terroru törətməkdə davam edirdi, bütün terroru törətməkdə davam edirdi Ermənistan. Lakin vətən müharibəsi ilə bunlara son qoyuldu və özünüz bilirsiniz ki, antiterror əməliyyatları, sentyabr ayında başlanan antiterror əməliyyatları ilə isə tamamilə bütün torpaqlarımızda bayrağımız dalğalanırdı. Beynəlxalq güc mərkəzləri 30 il müddətində çalışırdılar ki, Azərbaycanı Ermənistanın işğalçılıq siyasətinə barışmağa sövq etsinlər. Lakin Azərbaycan oğulları, Azərbaycan vətəni, Azərbaycan xalqı heç vaxt bu ədalətsizliklə barışmayacaqdı. Hər zaman bunu dilə gətirirdi. 17 il ərzində cənab prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan həm diplomatik arenalarda, həm də ordu qurucuna xüsusi önəm verirdi. Bütün beynəlxalq tribunalarda Qarabağın işğaldan azad olunmasını dilə gətirirdi.
Və bunu da Elxan qardaşımızın timsalında şəhidlərimiz, qəhrəman şəhidlərimiz, canından qanından keçmiş qazilərimiz, əskər və zabitlərimiz elədi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, Allah Ali Baş Komandanımızı qorusun. Şəhid anaları, hər birinizin qarşısında baş əyirəm, Allahdan sizə səbir diləyirəm. Bu şəhidlərimizin qanı canı bahasına erməni işğalından azad etdiyimiz torpaqlarımızda bugünkü günü özünüz də bilirsiniz, quruculuq bərpa işləri gedir. İşğaldan azad olunmuş bütün torpaqlarımızda Azərbaycanın bayrağı dalğalanır. Bu bayraq həqiqətən müqəddəsdir. Ona görə ki, bu bayraq uğrunda bizim zabit gecələrimiz, əskərlərimiz öz canlarından, qanlarından keçsinlər. Allah bir daha bizə bu qanlı qada günləri qismət eləməsin. Allah daimi dövlətimizi var eləsin, bayrağımız bayraqlar içərisində ucu olsun. Hər birimizə təşəkkür, minnətlərəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. İlk olaraq sözü Fəzail müəllimə verirəm. Hörmətli yığımca iştirakçıları, hörmətli qurallar, hər birinizi salamlayıram. Allahımızın köməyi olsun. Bu günləri şəhidimizin il dönümünə yığışmışıq. Allah şəhidimizə rəhmət eləsin. Allah onların valideynlərinə səbr versin. Bax, bu günləri həm də bu möhtəşəm abidənin açılışıdır. Adamlar yığışır, cəm olub. Hər bir zəminnətdarım, bura yığışmaqla siz öz şəhidinizə verdiyiniz qiymətin bariz nümunəsidir. Adamlar nə qədər çox olarsa, çox yığışarsa, dilliyimizi qoruyub saxlamaq üçün biz təbliğat aparmalıyıq. Hər gün təbliğat aparmalıyıq. Məktəbdə də, yolda da, çayçıda da, meçiddə də, hər yerdə təbliğat aparmalıdır ki, bizim birliyimizin nəticəsi bax, budur, gəlin bu birliyimizi qoruyaq. O bir yerə yığışmaq babıdır, təbliğatdır. Çox sağ olun, diqqətinizə görə minnətdarım. Birinci Qarabağ müharibəsi şəhidləri adına Dadaş müəllim də dinləyir. Əziz qonaqlar, hörmətli kəndlərimizdən gələn qardaşlar, bacılar. Öncə mən özüm bizim Qəzlikən şəhid balalarımızın abidəsinin ziyarətinə, açılışına gəldiyinizə görə mən sizə öz minnətdarlığımı bildirirəm. Təşəkkür eləyirəm. Allah sizə ömür versin. Azad oldu torpağımız, tarix yazdı Azərbaycan. Dalğalanır bayrağımız, gecə gündüz, hər gün, hər an tarix yazdı Azərbaycan. Ya Rəbbim, qoru yurdumu, gücləndir şanlı ordumu. Allah düzər qoşar bunu. Dildə namaz, əldə Quran, tarix yazdı Azərbaycan. Tarix yazdı Azərbaycan. Türk oğlu, Türkdür nəslimiz, vardır iki dövlətimiz, bir millətin əskəriyiz. Bu millətə canım qurban, tarix yazdı Azərbaycan, tarix yazdı Azərbaycan. Sağ olun, əzizim. Mənə söz verdiyinizə görə bütün şəhid analarımdan, şəhid atalarımdan üzr istəyirəm tez çıxışıma görə. Hamızın qarşısına baş əyirəm, hamıza qurban olun. Bildiyiniz kimi mən Azərbaycan üzrə şəhid ailələrinə yardım və hüquqların müdafiəsi İctimai Birliyindən gəlmişəm. İctimai Birliyi olaraq bütün Azərbaycanın hər nöqtəsində, hər rayonunda, hər kəndində olmağa çalışıram. Ona görə də bugün Kürdəmir rayonunda da tədbirimiz var. Ona görə kitabda 44 gün müharibədə şəhid olmuş, cəmi şəhidlərimiz yer almışdı. Bütün analara hədiyə olunur, bütün evlərdə, tədbirlərdə, abidə açılışlarında təqdim edirəm analara. Bu gün də iki anamızda təqdim olunacaq və bizim el... Thank you.
karşında başa eyrem. Allah can sağlığı versin. Allah sana sabır versin. Bolluca sabrın versin. Başımız sağ olsun. İndi ise Murat... İndi ise bizim Elton Mirzayev'in bir de Hüseyin'in Efsun'un mamasını Murat'ı davet etmek istedim. Eğer geliplerse. Beyaklar, ben dedim bizim ananın icazesiyle Əsrimizin Qəhrəmanları adlı kitab çıxartmışıq. Bu kitabda cəmi şəhidlərimiz yer almışdı. Faik müəllim bilir, yəni biz tez-tez gəlirik, yəni gücümüz çatdıqca Sabirabad rayonunda oluruq. Bütün analara təqdim eləmək, bizə qismət olsun. Mən deyirəm ki, əksəriyyətinə təqdim eləmişəm. İndisə iki anamız qalmışdı, dünənləri özlərindən soruşdum. Bugün bizim anamız buradadır. Obrisi obri tədbirdədir da. Elfonun anası obri tədbirdədir. Qolaq qoğaydı, şimdi biz zora gidiyoruz. Hə, sağ olun. Hə, bu... Belə bilin, kitabı ərsiyə gətirməyinizdə məqsədimiz oldu ki, bunu gələcəkdə Allah kömək olsun bizlərə də ki, bunu bütün müəssisələrdə, məktəblərdə verək ki, bir şəhidimizi tanımasınlar, bilsinlər ki, bizim zəfəri qazandıran 44 gün müharibə ərzində, 44 gün 3 minə yaxın şəhidimiz var, hamısını tanısınlar. Biz burada sıralama qoymamışıq ki, bir ana öz şəhidinə baxanda anasız şəhidlərin də şəklinə baxsın, yad eləsin. Bu bizim Qurandan yanaşı qoyulmalıdır. Ona görə ki, bunlar da bizim şəxsən mənim fikrimdir, bizim imamlarımızdır. Biz haca ziyarətlərə getmək üçün birinci şəhid evlərinə getməliyik, şəhid abidələrini, şəhid ocaqlarını ziyarət etməliyik, sonra haca getməliyik. Buradan bir kəlmə söz demək istəyərdim Faik müəllim. Dünənləri bir ana mənə yaxınlaşdı, dünən də mən buradaydım dediyiniz kimi. Mənə xahiş elədi ki, icradan, böyük qurumlardan, bəzi sözün yəni oğullardan tələb eləyin ki, Nəcibə xanım, yəni buradan tələb eləmirəm, buradan xahiş edirəm ki, anaların bir məsələsi var ki, bütün hamısı yığışsın, bir dənə avtobus ayrılsın, anaları 4 aydan bir, 5 aydan bir ziyarətlərə göndərsinlər. Əgər bunu elətdirə bilsəm, eləsələr, çox xoş olar, anaların arzusu budur. Bir neçə dəfə olublar, öz hesablarına olublar. Allah kömək olsun, Allah təşkilat olsun. Bəli, bilirəm. Amma analar istəyir ki, deyilə avtobus ayrılsın. Bütün anaları yəni bir-birindən seçilməsin, bir-bir getməsinlər. Analar bir yerdə 4 aydan bir, 5 aydan bir belə bir təşkil olunsun. Nə xoş bizə olar ki, nə xoş müdiriyyətə olar ki, analarımızın sözü bizim üçün qanundur. Bunu yerinə getirsinlər. Mən də buradan bütün sözü keçən insanlara deyirəm. Elə oğullarımız var ki, öz hesabına da eləyə bilərlər. İmkanı oğullarımızdan xahiş edirəm. Analarımızın bu arzusunu yerinə getirsinlər. İndi isə bunu bizim şəhidimizin anasına vermək istəyər. Çox sağ olun, başınız olsun. Bizim üçün, vətənimiz üçün, torpağımız üçün, bayrağımız üçün vətənpərvərlik ruhda oğul böyütdünüz, şəhadətə yüksəltdiniz. Qarşınızda baş əyirəm. Üzünüz ağ olsun. Allah təala sizə can sağlığı versin ki, bizim şəhidimizi yaşadasınız. Şəhidlər ölmür, bəli, şəhidlər unudulmalında ölür. Bugün mən çox fəxr edirəm. Bugün mən burada yığışan bütün anaların qarşısına baş əyirəm və gələ bilmədiyim, gəlmək istəyib, gələ bilmədiyim analardan üzr istəyirəm, dönə-dönə üzr istəyirəm ki, bilirsiniz ki, mən Respublika üzrəyəm, yəni hər yerdə getməliyəm, hər yerdə olmalıyam. İnşallah başqa vaxtı görüşərik, inşallah Allah qismət eləyər ayın 4-də, 5-də olan 7-si, 8-i anaların hamısından yenə dönə-dönə üzr istəyirəm. Mənə də yaratdığınız bu imkana görə hamınıza təşəkkür edirəm, çox sağ olun. Mən
rayon ictimaiyyətindən gələn qonaqları, kənd cəmiyyətini salamlayıram. Bugün İlxan balamızın cənnətdəki 3-cü il doğumudur, həm də abdəsinin açılışıdır. Mən bu münasibətlə Aris qardaşıma, şəhidimizin anasına çox sağ ol deyirəm ki, belə bir ziyalı oğul böyüdüb, vətənə, millətə, torpağa qurban verdiyinə görə çox sağ ol. İlxan qardaşımızın atası, Aris qardaşımıza, anasına düşürüm çox sağ ol. Salam deyirəm İlxan qardaşımıza, bütün şəhidlərə. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Allah bir daha müharibə qismət eləməsin. Allah dövlətimizi, millətimizi, keşimizi çəkən ordumuzu qorusun. Hər kəsən, hər bir vətəndaşın, hər bir iqidimizin bu döyüşdə, bu müharibədə əməyi varsa, Allah hamısının qorusun, canını sağ eləsin. Bir daha Allah müharibə qismət eləməsin. Hər kəsi salamlayıram. Bugün şəhid balamız İlxanın cənnətdəki 3-cü il dönümünə yığışmışıq. Cənnətdəki yeri mübarək deyirəm, əziz şəhidim. Körpə bala, toysuz bala. Allah məkanınızı cənnət eləsin, məqamınızı uca eləsin, imamlara qonaq olasınız. Bəli, bu unudulmaz sözlər həmişə deyilməlidir. Nə qədər ömrümüz varsa deyəcək. Allah, bacım, sən səbir edirsən. Aris qardaş, mən hamıza qardaş deyirəm. Hamıza bacı deyirəm. Analara qızım deyirəm, balam deyirəm. Allah səhəmizi versin. Körpə bala itirmişik, arzulu bala itirmişik. Bəli, dərdimiz böyüdür. Biz anaların dərdi heç ərə sığan dərddir. Dağlar da dözmür, biz dözən dərdə. Ancaq biz dözürük, Allah dözümümüzü verib, səbrimizi verib. Allah səbrimizi həməşə versin. Aris qardaş, həməşə deyirəm, Allah valideynlərə bol-bol səbr versin. Toysuz balaların qarşısında, toysuz bala itirmiş ana kimi həməşə baş əyirəm. Çox sağ olun, çox var olun. Mənim üçün söz demək çox ağırdır. Düzdür, hamı üçün ağırdır, bizim üçün də ağır bir də. Biz heç vaxt unutmayaq ki, bir məqamı unutmayaq. Şəhid anaları, qarşınızda bəkəri. Düzdür, böyük dərddir sizlər üçün, ataları. Amma biz heç vaxt unutmayaq ki, şəhidli böyük zirvədir. Böyük bir zirvədir. Biz bütün hamımız, əsker qarışıq, komandir qarışıq hamımız, bir qardaş olaraq sinəmizi verdi irəli. Bizim torpaqları azad elədi. Hamısı şəhidlərin hesabı. Bu həyatda hamı bir məqamı var. Getdiyimiz bir məqam var. Axırımız hamımızın axırı sorğu sual altındadır. Amma şəhidlərimiz həyatda hamı uca ola bilər, yer tuta bilər. Gedib haradasa nəaliyyət ola bilər, nəaliyyət əldə edə bilər. Amma o dünyada, getdiyimiz bir yerdə o sualların cavabını tapa bilməyəcək. Şəhidlərimiz sualsız gediblər. Allah rəhmət eləsin. Biz onunla özümüzə təsəlli bilmədik. Biz hər birimiz istəyirdik. Hər birimiz istəyirdik ki, o uca məqama biz də gedək. Amma qismət olmaz. Allah hər birizə səbir versin. Allah rəhmət eləsin. Allah o dünyaları versin. Bizim heç vaxtı unutmayacaq. O günlər mən əsgərlərimlə bir yerdə Şirvandan gəldim bura. Səhər dünəndən bəri bir yerdir. İnanırsınız, dünəndən bəri o mövzudur biz. Hansı anları yaşamışıq, hansı çətin günləri yaşamışıq, ac qalmışıq, susuz qalmışıq, hamısından danışa-danışa gəlmişik. Çünki biz illərlə danışsaq, bu 44 gün ərzində çəkdiyimiz əzabları heç vaxt unutmarıq. Biz bir-birimizə qardaş olmuşuq, arxa olmuşuq. Allah rəhmət eləsin.
Allah o dünyasını versin. Buyurun. Döyüş yoldaşı hayal da bugün meclisimizdedir. Gəlin onu da dinləyək. Salamlayıram, tədbir iştirakçılarım. Çox sağ olun. Baxıram, yəni kəndin əksər vətəndaşları buradadır, sağ olsunlar. Borcumuz, hər kəsin borcudur tədbirdə iştirak eləmək. Şəhid ataları, şəhid anaları, şəhid ailələri qarşısında baş əyir. Bütün döyüş yoldaşları adına, komandir heyət adına, Allah rəhmət eləsin deyirik. Bəli, bugün Elxanın ruhu şaddır. Baxıram burada şəkillərdə 92-93 şəhidlər də var. Allah hamısına rəhmət eləsin. Hamısı yəni bütün şəhidlər. Azərbaycanın şəhididir. Hamısı Qarabağın, Azərbaycanın tam olması üçün mübarizə apardı. Şəhidlik zirvəsinə yüksəldi. Mən Elxanın döyüş yoldaşıyam. Elxanla çiğin-çiğinə döyüşmüşük. Döyüşümüz Marabın birində olub. Yəni gün ortadan sonra başlayıb bu döyüş. Çiğin-çiğinə döyüşdə olmuşuq, çox yəni, çətinliklər görmüşük həqiqətən. Allah rəhmət eləsin. Biraz həyəcanlıyam, özürlü sahib. Bacardığımız qədər iştirak edirik bütün tədbirlərdə. Bizim borcumuzdur. Sağ olun, Allah sizin də köməkiniz olsun. Allah valideynlərə səbir versin, şəhid ailələrinə səbir versin. Dördüncü sinif şahidlerine vereceğim. Gel buraya. Buyur başla. Şehit İlhan Rıza'yı Faris oğlu. İndi komandirimle yan yana sen koşarsan. Adın Cebrail'dirsa özün lasın şah. Şehit İlhan Rıza'yı Faris oğlu. 1994. ilde 15 aprel Sabirabad rayon Qəzni kəndində anadan olmuşdur. Elxan müəllim döyüşlər başlayanda könüllü olaraq ön cəbhəyə yola düşdü. Sən döyüşdə sonacan, qalan qəhrəman oğul, generalın qisasın, alan qəhrəman oğul. Qələbələrə sayılı günlər qalmışdı. Əskər İlxan müəllim 2 noyabr 2020-ci ildə könüllü olaraq cəbhəyə yola qəbradlı istiqamətində gedən döyüşlərdə şəhid olmuşdu. Hərbi fəaliyyəti, mənsubiyyəti Azərbaycan ordusu, qoşun növü, quru qoşunları, rütbə, əskər, döyüşlər, vətən müharibəsi, Cəbrail döyüşləri, qumanlı döyüşlər, təltifləri 4 ordu. Necə gözəlli baxırsan, gözünə qurban şəhid, Şuşaya doğru gedər, izinə qurban şəhid. 2017-ci ildə Sabirabad rayon Qaraqaşlı kənd tam orta məktəbində informatika müəllimi olaraq çalışırdı. Döyüşlər başlayanda könüllü olaraq ön cəbhəyə yola düşmüşdür. Qubadlı istiqamətində gedən döyüşlərdə şəhid olmuşdur. Barıt, qoxulu, oyunlar, oyunlar, səni bəs nə vaxt qaytarar, qaytarar, sənən təsəlli, biz abid mundiri, bircük uduzlu, aylı pagonlar, hay ver mənə, cənab leytinan, hay ver mənə, leytinan, xoş müjdəli, bir savaşdan, hay ver mənə, leytinan. Tüm məkan yaradıb Allah, dağ yeri üçün bir dayaq, təkan yaradıb Allah. Zahirindən baxanda dağ hara, insan hara, insan görərmi dağı çəkilməsə kənara. Hələ ki zirvəsində dağ var ayaq dəyməyib, heç kəsin qarşısında nə də ki baş eləyib. Dağ var külünc vurasan saatlarla başından, mümkün olmaz qoparmaq dırnaq boyda daşından. Görülən tərəfidir yer üzərində dağın, özü boyda dayağa altındadır torpağın. Dağların qürur var, dağların var vüqarı. Vətəni qorumağa amma yox ixtiyarı. Dağ insan tək həyatda faili muxtar deyil. Can qurban eləməkdə küllü ixtiyar deyil.
canlar fəda etdilər, mübarizlər, fəridlər, adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir torpağı vətən edib qoruyan, onların barəsində nələr söyləyir Quran. Ölü demə şəhidə, Quran deyir diridir, əbədi cənnət əhli seyidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar, onlar toz şəklində göyə sovrulacaqlar, deyər ki, şəhidlərə izin veriləcəkdir, şəhid istədiyinə şəfaət edəcəkdir. Necə ki, yurdumunda sipər oldu canı ilə, və işlətirlənəcək şəhidlərin qanı ilə. Əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyni qala qəltan etdilər, yandırıb xeymələri yerlə ihsan etdilər, əvvəl Fəzdək qardaşı yüz yerə doğradılar, 6 aylıq əsgəri qoynunda oğladılar, o qədər incitdilər əhlini, əyalını, ilahidən çəkmədi bir can xəyalını. Baş gözündən axan qan, süzüldü dabanından, zərrə mümkün olmadı qoparmaq imanından. Dağla insan fərqini, özün seç, özün ara. İndi insafla denən dağ hara, insan hara, dağı insan qoruyur, nə ki dağlar insanı? Dağ yox, insan veribdir dağlar yolunda can. Torpağın uğrunda əgər köylən olmaz, o torpaq çiçək açmaz, o torpaq vətən olmaz. Söz yox ki, insanların içində namərdi var, insan da var dağ nədir, dağlar boyda dərdi var. Ey şəhidin anası, sən ey bəxtəvər qadın! Qorxursan ki, anasız qalar orada övladın. Nə balası var, eradadır, onda nə sərhəd var, nə də sər. İki dünya qanlı Zəhra bint Məhəmməd. Xoş olun xanlar, Zəhra ona baydır. Həmən dillə Həsən ərsiylə laylaydır. Zəhra zamində ayılır şəhidlər anasına. Balası da əmanət Peyğəmbər balasına. Həzrəti Peyğəmbərin balası düşsün. Cənnət cavanlarının ağası düşsün. Daha narahat olma, ey şəhidin anası. Cənnətdədir övladın, yanında da ağası. Sən də fəna qurban et, can bu vətən yolunda. Fərvadə ol şəminə, yan bu vətən yolunda. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Sağ ol. Artıq neçərdir müəllimin, sən vətən uğrunda şəhid olmuşsan. Sən torpaqda yatsan da adanı yaşadır qardaşın İrxan. Ananın gözləri qan ağlayır, yaş sürür. Atanın dərddən belir sürür, yaş saxlayır. Bu dərdi çəkmək çox çətindir bilirəm. Çünki mənim qardaşım Qasim də şəhiddir. Sən evdə bir oğluydun. Bir oğluydun, bir evin baş tacıydın. Ananın dilindən düşmən, ananın çəşididir İrxan müəllimin. Mən Xocalı və Xocamət rayonlarının işğaldan azad olunma zamanı şəhadətə yüksəlmiş şəhid Qasim Məmməd Həsənovun əmsi qızıyam. Bu şeirimi isə başda şəhid İlxan müəllimi və əmim oğlu olmaqla bütün şəhid qardaşlarıma həsr edirəm. Bilirsən mi şəhidim, sənsizliyi çox çətindir. İnana bilmirəm ki, mərd qardaşım şəhiddir. Dözmək olmuş şəhidim. Sənsiz keçən günlərə, lazımsız saatlara çıxar yadımın o sözlərin, qəhqəhəli gülüşün, gülməli zarafatın. Oy, yuxumlu qardaşım, səni lot çox sevirəm, getdim vətən uğrunda, tarix yazdım ən sonunda. Necə söz yazım, misralar ot tutup alışsın gerek, elə alam yazım, elə köz yazım. Yazım bu mezarın yiyesi kimi, kesin bu həsrəti bir yolluq edim. Ya sənə çevrilim, sən olum şəhid, ya da kanana oğulluq edim. Yox, yox, edə bilmərəm, layiq deyiləm, bu sənin məqamın, sənin canındır. Qələbə sevinci, bala itkisi bütün düşüncələ darmadağındır. Könlədə danışır, gülür bu şəkil, şəhidlər çevrilir vətən sirrinə. Bu mezar hamının mezarı çəkil, biraz da mən yatım sənin yerinə, biraz da mən yatım sənin yerinə. Bir vaxt dərs keçdiyin bu məktəbindir. Səninlə fəxr edir, ucalır İlxan. Uğrunda getdiyim vətən sənindir. Bu vətən sizlərdən bacalır İlxan. Mübariz nərli, Polat Təkmətin, adın
ömürlerimde seni sevecektir. Seni sevecektir her an milletin. Bu torpak, bu vatan ile senindir. Senden hatır edin şagirdlerine. Her sözün, söhbetin, cəhd davranışın. Onların sen yoksan gelmir dibine. O isti, o kaynar mevsim. İndi şehitliğin zirvesinde sen, indi ucalardan ucasan İlhan. Senle gurur duyur şagirdlerin, herden gel ananın yuxularına. Herden gel ananın yuxularına teskinlik söyle ki denem ki sağam. Sadece seçilip uca göylere, denem ben ebedi yaşayacağım. Denem ki şehitler ölmür ayana, denem ki şehitler ölmür ayana. Sil gözün yaşın, başın uca tut. Ebedi məhşəl sönmür ayana. Herden gel ananın yuxularına. Bu şehrim sənə məndən bir itab. Yerin cənnət olsun, məkanın rahat. Gələm eşqilə ay şehidi bala. Təki bu arzuna, muradına çat. Təki bu arzuna, muradına çat. İlhan müəllim məktəbi, ailəsini, işini atıb müharibəyə getdi. O, qələbəyə doğru irəliləyərək səngərlərdə sürünürdü. Biz baş eydik. Onun kimi könüllülərin, qazilərin, şəhidlərin ruhu qarşısında baş eydik. Bu səfər müəllim dərsi düşmənlərə verdi. Biz ağladıq. Kədərdən deyil, sevincdən, qələbə sevincindən ağladıq. Allah bütün şəhidlərimizə rəhmət, qazilərimizə isə şəfa versin. Yoxluğun ağırdır, düzə bilmirik. Gedəndən göz yaşım ağır silmirik. Biz sensiz vətəni ağı neynirik. Vətən naminə ölən müəllimim. Ruhun şad olsun şəhid müəllimim. Qisasın alındı, gələbə çaldı. Torpağımız şərəfsiz düşməndən alındı. Amma ki, biz sensiz dünyada qaldıq. Bayraqdan kəpəngəyə müəllimim. Ruhun şad olsun şəhid müəllimim. Resminə baxanda məğrurluq yağır. Sinəmiz dağlanır, o tutub yanır. Gözüm elə sən gələn yola boylanır. Ruhun şad olsun şəhid müəllimim. Allah bütün şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyir. Qaldı gül baxsan, söndü çırağın. Yıxıldı dirəyin, sındı dayağın. Ay əlimə şux qəddini, şəhid anası. Çəkilməz gözündən kədər yağışı. Yığılmır yollardan həsrət baxışın. Düşdü saçlarına hicran yağışı. Bükmə qamətini şəhid anası. Yandırdı qəlbləri üsyanın ağın. Dinməz quraqlarda körpə təryadın. Dərdinə ağladı qohumun yadın. Gülümsə hər zaman şəhid anası. Ötən xatirələr dözülməz sancı. Tapranmaz çarəsi yoxdur əlacı. Dönməz şəhidimiz, bitməz bu acı. Möhkəm ol, möhkəm ol, ağlama şəhid anası. Bir ölsən də 100 doğulan, min öldürən bir şəhidən. Mübarizim məktəbiyən, mübarizim məhsəbiyən. Ölüm mənə halaldır ki, mələklər də ağladılar. Mən demədim, Quran dedi, İmam Hüseyn əsgəriyəm. Mən bu ruhda donub qalan qarlar içində şəhidəm. Ruhum səmalarda gezir, cismim torpaq həsrətiyəm. Ruhum səmalarda gezir, cismim torpaq həsrətiyəm. Bağışla şəhid anası, bağışla bizi. Övlad həsrəti satılan qaşlarımızdadır. Bağışla şəhid atası, bağışla bizi. Bizim sevincimiz sizin gözyaşınızdır. Öpürəm əlinizdən, ayağınızdan. Siz oğul böyüttünüz, torpağa qurban. Canını qurban etdi o bizlər üçün. Canımız üç rəngli, bayrağa qurban. Şərəflə cəbhədə can qoyan igid. Şərəflə cəbhədə can qoyan igid. Cihanın canın bahasına bir tövdü vətən. Sənin namusuna, canına qurban. Bayrağın cisminə bükülmüş şəfən. Bayrağın cisminə bükülmüş şəfən. Yoxluğun ağırdır, dözə bilmirik. Gedəndən gözyaşımız axır silmirik. Biz sensiz yaşamağı artıq neynirik. Sən və
olsun şehit İlhanım. Resmine bakanda mağrurluk yağır. Üreğimiz dağlanır, ot tutup yanır. Göz hele sen gelen yollarda kalır. Bizi tenha koyup giden İlhanım. Kisasın alındı, gelebe salındı. Torpağı şerefsiz düşmenden aldık. Amma ki biz sensiz dünyada kaldık. Bayraktan cepheli giyen İlhanım. Bir daha ağlama şehit anası. Tökme yanaklarına gözyaşlarını. Kalbimi dağlama, kalbimi dağlama şehit anası. Şehitler mesumdur, nurdur, zinettir. Susmayan vicdandır, coşan gayrettir. Ahı, ahı şehitlerin yeri cennettir. Ona yas saklama, ona yas saklama şehit anası. Şehitler mesumdur, nurdur, zinettir. Susmayan vicdandır, coşan gayrettir. Ahı, ahı şehitlerin yeri cennettir. Ona yas saklama, ona yas saklama şehit anası. Gece yerimi salıp, seher yığıştır anam. Kapı önünde kalma, çölde yağıştır anam. Yağışta ıslanacak kara hizabın seni. Çağırma, çağırma olmayacak menden cevabın seni. Paltarımı ütleyip, seçmemi temizleme. Bu yerde yaman ağır, sen oturup gözleme. Nömreme zeng eleyir, narahattır dayanmır. Günde milyon dinleyir, bu nömreye zeyt atmır. Bu uşak harda kaldı, bu uşak harda kaldı. Saat sesini işleyir, onu menden kim aldı? İlahi, ilahi o parmağın dişleyir. Oğlum şehit olubmuş, oğlum şehit olubmuş. Mensiz kalan canına kurban olum ayana. Gelip bilmirem yanına ne olar sen gel ayana. Bu yuhudan ben seni yaz geldi oyatmadım. Hamının dönücü deni. Ana ben kayıtmadım. Anama deyim bilsin artık. Alın yazım şehitliktir. Zirveleri fethederek şehitliğe uzanmışam, şehitliğe uzanmışam, şehitliğe uzanmışam. Ben bugün şehidim, kan içindeyim. Ölüm durup önümde günahım kimi. Yıkılıp kalmışam senler içinde, sahipsiz boş kalan silahım kimi. Ben bugün şehidim, ölmem şemci. Bu şeref rahat verilip bize. Şehitlik en uza zirve sayılır. Hemen o zirveden bakacağım size. Siz de üzülmeyin, ben üzülmürem. Ahı öz arzuma çatıram bugün. Torpağın üstünde cezasız değil, torpağın altında yatıram bugün. Ben öldüm, benden ne kaldı geriye? Bir mezarım kalıp her yanı taşlı. Tozlu çekmelerim, kanlı paltarım. He İlhan, bir dağdan kaldı tor, gözleri yaşlı. Ağlama, ağlama şehit anası. Senin burada bir baran yatır. Vatan uğrunda canından geçen Hesen adlı bir iciz yatır. Namet cüllesi değdiği anda vatanı kucaklayıp ana sesledi. Anasına çatmadı Hesen'in sesi. Hesen şehit olduğu anda. Faraz gelin, yine gözüm yaşlıdır. Nece nece şehit verdim, ağladım. Soruşmayın, niye gözün yaşlıdır? Ben şehidime lay lay dedim, ağladım. Kurban olum sizde olan gayrete. Öz canını kurban veren millete. Size kıyan düşmen gelsin lelete. Gözyaşımı sildim ağladım. Allah tüm şehitlerimize rahmet eylesin. Ben minnettarım. Bütün Gazlı cemaati adına. Canım cennet olsun, gel
şehrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Bugün şehidim köçtü evimizden, itti gözümüzden, ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır. Sen uyu şehidim, sen uyu mezarda. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul. Kebrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama,